Qazaxstanda fövqəladə vəziyyət rejimini pozduğuna görə 60-dan çox adam həbs olunub. Qalanews.com saytı xəbər verir ki, bu barədə çərşənbə günü Qazaxstanın İnformasiya və İqtisayib İnkişaf Naziri Dauren Abayev bildirib. Qazaxstanda 80 koronavirusa yoluxma hadisəsi təsdiqlənib. Martın 16-sından etibarən ölkədə fövqəladə vəziyyət elan edilib. Martın 19-da Nur-Sultan və Almatada karantin tətbiq olunub. Abayev qeyd edib ki, pozuntular əsasən fövqəladə vəziyyət rejiminin pozulması maddəsi ilə bağlıdır və buna görə cərimə və ya 15 günədək həbs cəzası nəzərdə tutulur. Təəssüf ki, istisnasız olaraq bütün bölgələrdə qadağalara baxmayaraq təntənəli mərasimlər davam edir. Kafey, internet klublar və hətta uşaq təşkilatları fəaliyyət göstərir. Ümumdülikdə 313 belə fakt aşkarlanıb, 94 vətəndaş məsuliyyətə cəlb edilib. Onlardan 64-ü həbs olunub deyə nazir bildirib.